İslamın böyük imamlarından olan İmam Əbu Hənifə rahimehullahın valideynlərinin tanış olma hekayəsi Nur surəsinin 26-cı ayəsini özündə əks etdirən çox maraqlı və gözəl bir hekayədir. Ət-tayyibun lit-tayyibat. Təmiz kişilər təmiz qadınlara layiqdirlər. Sabit İbn Luta bir gün yol ilə gedirdi. Bu hadisə hələ onun Əbu Hənifənin anası ilə tanış olmamışdan əvvəl baş verir. O yol ilə gedərkən bir bağın hasarından aşmış, üstü meyvə dolu bir ağac görür. Özünüzü bu halda təsəvvür edin. Yol ilə gedirsiniz və üstü meyvə dolu ağacla qarşılaşırsınız. O meyvələrdən birini dərir və yeyir. Daha sonra isə özünü bu hərəkətinə görə pis hiss edir. Ağacın sahibinin evinə gedir və ona, mən sizin ağacınızdan bir meyvə dərib yedim və onun qarşılığını ödəmək istəyirəm, deyir. İcazə almadığıma görə özümü pis hiss edirəm və s. Evin sahibi isə, həqiqətən qarşılığını ödəmək istəyirsən, o almanın qarşılığı budur ki, mənim qızımın eşitmə qüsuru var, danışa da bilmir. Onun həm də başqa qüsurları, ruhi qüsurları var, hadisələri tam qavraya bilmir. O kar və laldır və bir nəqildə də hətta kör olduğu da qeyd edilir. Onunla evlənsən, almaya halallıq verərəm. Göründüyü kimi bu təklif gənc bir oğlan üçün heç də münasib deyildi. Kişi bir daha soruşur ki, hələ də qarşılığını ödəmək istəyirsənmi? Sabit, düşünmək üçün biraz vaxt verin, deyir. Daha sonra geri dönür və əgər bu təklifiniz meyvəni icazəsiz dərdiyimə görə məni bağışlamağınızın tək yoludursa, bəli, bu gənc oğlan o meyvəni dərdiyinə görə qiyamət günündə Allah Təalaya necə cavab verəcəyindən qorxurdu. Və deyir, təklifinizi qəbul edirəm. Əgər bu sizin əffinizi qazanmağın yeganə yoludursa, bunu edəcəm. Və Sabit həmin xanımla evlənir və yanına ilk dəfə daxil olaraq, Əssəlamu aleykum deyir. O xanıma baxmırdı, çünki gözəl bir qadınla qarşılaşmayacağını düşünürdü. Xanım isə və aleykumussalam və rahmetullahi və bərəkətuh deyə qarşılıq verir. Və nə, sən məni eşidirsən, danışırsan, görə də bilirsən deyərək heyrətə gəlir. O həm də çox gözəl bir qadın idi. Sabit ona, nə baş verir, atam mənə sənin belə-belə olduğunu demişdi deyir. Qadın isə cavab verir ki, mən Allah subhanahu və tealənin xoşuna gəlməyən hər şeyə qarşı karam. Birinin qeybəti edildikdə eşitmirəm, yalan danışıldıqda eşitmirəm, iftiranı da eşitmirəm, qulağımı pis sözlərdən təmizləmişəm, bu cür şeyləri dinləmirəm. Sonra isə belə davam edir. Mən Allahın bəyənmədiyi şəkildə danışmağa lalam və Allah subhanahu və tealənin gözlərimi çəkməyimi əmr etdiyi hər şeyə qarşı da gözlərim kordur. Özümü heç bir faydası olmayan bir bilgi sahibi olmaqdan da uzaq tuturam və özümü faydasız işlərdən də uzaq tuturam. Bəli, bu gənc qızın cavabı da bu idi. Beləliklə onlar evlənirlər və bu evlilikdən də ümmətin böyük imama, İmam Əbu Hənifə dünyaya gəlir. Allah ona rəhmət etsin. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.